arada elə şeylərin şahidi olursan ki, gülmək istəyirsən, amma yadıva düşür ki, çoxu özvünkilərdir. Bu dəfə də çərriyib ölməyin gəlir. Hacı Zeynalabdin Tağıyevin heykəli qoyulan gün təsbihini qırıb atdıq ayağının altına. Aa, onu görüm təsbih sahibi ona qənim olsun, qənim! Düz deyilədik. Axı, yerdən heykəllər bizə uyğun gələn şey deyil. Biz axı balaca yaşlarımızdan bütün dəyərli şeylərin əlimiz çatmayan yerdə olmağını öyrəşmişik. İndi gətirib o boyda kişinin heykəlini bizlə eyni səviyyəyə qoymaq hansı əmələ sığan şeydir? Dəli olmuşsan, heç başa düşürsən, neynirsən? Heykəl gərək azı 6 metr hündürlüyündə postamentin üstündə ola. Elə bir hündürlükdə ki, yanında durub şəkil çəkdirməyə də imkanın olmaya. Bu həftə məhsuldar keçdi. Biz təkcə təsbihi qoparıb atmadıq. Həm də hörümcək sözünü orfoqrafiya lüğətimizdən çıxarıb atdıq. Barakallı, barakallı. Bəli, hörümcəyi çıxardıq, spaydörü saldıq. Sonra da Milli Elmlər Akademiyasından açıqlama gəldi ki, hörümcək sözü səhvən çıxarılıb. Yəni, yadımızdan çıxıb. Bu da sizin ağsaqqal. Çox qəribə təsadüfdür, elə deyilmi? Spider gələndə hörümcək çıxıb gedir. Deyirəm, yaxşı ki, torbaz eləməyiblər. Sonra gəl uşaqlara başa sal ki, bu torbaz nə deməkdir? Ay, sənin ağlıva keçə yamıyım. 12 nəfərin üstündə işlədiyi lüğətdə niyə belə böyük səhvlər olur? Hamımız vəziyyəti qəbullansaq, böyük bir nəsil hörümcəklə yox, spiderlə böyüyəcəkdi. Olmayıydı burada uşaqlar, görüncə boşaldardım ürək. Bəlkə də hamımız bəyənsəydik, hörümcək kimlər də dönüb olacaqdı spider kimlər. Bircə qaldı səhvən dəmir sözünün çıxmağı. Onun da yerinə iron gəlsə, işlər təmiz düzələrdi. Belə də iş olar, hə? Belə avamlıq olmaz. Deməli, 2-3 gün olar ki, aviyaşirkətlərdən biri qiymətləri saldığını elan elədi. Deyir ki, güya biletləri 29 eurodan başlayan qiymətlərlə ala biləcəyik. Heç bir dənə də bilet satmamışam. Tək uçacaqsın. Ağla mənə, get işindən başla. Hə, 29 euro, yəni haradasa 56 manat. Yenə də, yəni, Naxçıvana uçanda xərclədiyimiz puldan 6-ca manat çox pulla xarici uça biləcəyimizə inandırdılar. İnandırdılar deyirəm, çünki o biletləri axtarsaq da tapa bilmədik. Sonra da dedilər ki, zəhmət çəkib biraz ayıq olardız. O biletlər məhdud sayda idi və uyanıqlar aldılar. Bura bax, Səfər Əli, qoyun var, sərgiyə göndərirlər. Qoyun da var, burada qalır, yerdə. Bill Gates xəbərdarlıq eləyib, deyir ki, daha dəhşətdir. Bundan da betər virus gəlir. İndiki pandemiya, növbəti pandemiyanın yanında toya getməli olacaq və s. və ilaxır. Hələ təməli qoyulmayan yeni virusu öncədən necə proqnoz eləyir bunlar? Onsuz da dərdimiz çoxdur. Bir dərd də sən qoyma üstünə. Elə bir təcrübə sıçanıyıq. Evdə hamımız 3 aydır fasiləsiz xəstələnirik. Bir həftə sağlamlığın nə olduğunu xatırlayan kimi yenə burun-boğaz qarışır bir-birinə. Vah, zavallılar! Bari biri çıxsa da şunları hastaneye götür. Dedim axı, bizim həkimlərimiz, təcili yardımımız var. Çağırın, bir çarə qılsınlar. Bunlar da gəldilər, sağ olsunlar. Bir az söhbət elədilər, getdilər. Gedəndə də dedi ki, dəqiqə başı yığıb başımıza aparma. Onsuz da ölkənin yarısı xəstədir. Test də versən, bir şey çıxan deyil. Bırakın hastaneyi, savaşa devam! Dünənki soyuqda da Sumqayıtda bir kuryer ekonomiyaya ekonomiya eləməyin nümunəsinə çevrildi. Necə? Bax belə. Motonu alıb, minib marşurda. Deyib, qardaş, sürəyə, sür. Bilirsən, mən öləm. Əsas odur ki, kişi necə deyərlər, gerək daşdan pul çıxar. İdeya kimi pis deyil, amma bəzi əmmaları var. Məsələn, ictimai nəqliyyata təhlükə yaratdığı üçün atla, eşeynə və motosikletlə minmək olmazsa, bu qaqaş ora necə minib? Başqa bir sual. Bizim ictimai nəqliyyatda 3 sərnişinlər üstlərinə yer tapa bilmir. Yenə də bu qaqaş özünə də, motoya da orada necə yer tapa bilib? Ala, İbadullah! Tez razmənlidir, qutar! Avtobus lapdan diyansa, motosiklet gəlib çıxacaq sərnişinin üstünə. Bizim bu siquşda gic-gic xəbərlərlə məni təmiz gic eləyib. Xəbər atıb dünən mənə, uxuyanda müəllimlərimizə şükr elədim. Türkiyənin Konya şəhərində 2 müəllim 8 şagirdini düz 2 il işgəncəyə, cinsi istismara məruz qoyub. İndi gördün necə iblislər peyda olur aranmanın içindən? Müəllimlər 8 şagirdi tualetə kilitləyib, ağızlarını və əllərini lentlə bağlayıb, əl-üzyanın içinə salıb boğmağa çalışıb, qələmlə başlarına yaza bilmədikləri hərfləri yazıb.
zibil yeşiğine oturmağa məcbur eləyib. Dostlarının üzərinə zibil atmağa məcbur eləyib. Bıçaqla qorxudub. Məktəbin zizləmsinə bağlayıb, çubuqla döyüb. Saçını kəstirib, yeməyə məcbur eləyiblər. Və sual çıxır. Bu məktəbdə ağlı başında bir nəfər olmadı ki, bu hərəkətlərə vaxtında son qoysun. Əlinin nənəsi əlində bir böyük ağız söz-söz gəlir. Amma yaman böyük ağızdır. Əgər cinayət hadisəsi məhkəmədə sübuta yetirilsə, onları 132 ilədək həbs cəzası gözləyir. 132 il həbs cəzası ye. Yenə də bizə şükür. Nə olsun ki, bu qədər ağır əməllər olub. Döydün, söydün, maksimum töhmət olardı. Cinsiz istismar da qoy bir olsun 8 il. Fişo. Yoxsa ki, 2 il baş verənlərə səs çıxarma, sonra da 132 il cəza ver. Bu qarğadır, nədir? Valla, elə şeylər baş verir ki, oğrular, kərvanbasan quldurlar qalıb qıraqda, müəllim həkim görəndə ürəyimiz qorxudan partlayır. Axşam Vuquş da bir xəbər atıb, tüklərim biz-biz oldu. Yenə də hadisə Türkiyədə vaqi olur. Həkim 21 yaşlı xəstəsinə yuxu dərmanı verib, zorlayıb. Qız polisə şikayət edib. Həkimin başqa xəstələrinə qarşı da belə əməllər törətdiyi güman olunur. Belə də şey olar. Biri xəstəni zorluyur, biri ciyərinə imza atır, biri sağ ayağın yerinə sol ayağı kəsir. Hanı bəs bu Hipokratın andı? Allah heç kimin yolunu həkimin qapısından salmasın. İnamını itirmə qurban. Heç vaxt inamını itirmə. Həmişə hər bir şey Türkiyədə olmur ha? Bu qar ki yağıb hər yerə, bu günlərdə Kastamonu'da yolun qarını təmizləməyə gələn bələdiyyə işçiləri uşaqların xahişinə görə geri qayıdıb. Deməli, qarda oynamaq istəyən uşaqlar yalvar yaxar eləyib ki, əmcələr, qarı təmizləməyin, icazə verin, biraz oynayaq. Tamam, oldu, hadi görüşürüz, almayalım. Deyirəm, gör nə tər vaxtı-vaxtında qarı təmizləyirlər ki, uşaqlar zara gəlib yol kəsənliyi eləyir. Hayatdır da, pisi də var, yaxşısı da var, hamı bir ola bilməz ha. Ada biraz bıraxın başda başına bir-iki maşın çırpılsın bir-birinə də. Cəmat gedib gəlməyin yolunu itirsin. İmkan verin zəncirvari qəzalar olsun, tıxaclar yaransın. Bir dəstə cəmat yıxılıb zədələnsin. Sonra da əlində çıraq axtarsın ki, bu yolun qarını təmizləyən qurum hardadır. Sonra da siz çıxın, deyin ki, səbirli olun, təmizləyəcəyik də. Hər neysə, özünüzü düz aparın. Gözüm üstü üzlədir.